Qarşıda bizi sabah çox vacib və maraqlı oyun gözləyir. Tomorrow is going to be a very important and interesting game. Artıq ay yarım, 2 aydır ki Avrokuboklarda çıxış edirik. We are competing already 1 month and half or almost 2 months in the Euro Cups. İlk oyunda çıxış edəcəyik. So we are going to perform in the first leg of playoff. Təcrübəli və keyfiyyətli bir komandadır. And our team has good quality, good experience. Azərbaycan futbol cəmiyyətinə tanış bir rəqibdir. It's known already in Azerbaijani football society. İstər Qarabağlı oyunlardan, istər Qəbələli oyunlardan xatırlayır. Better from the games from Karabakh and also from Qəbələ. We know this team. Və son dönəmdə məşq heyətində bir dəyişiklik baş verib. And there is a change over the last period in the coaching staff. Və bir neçə yeni transferlər var ki. They have some new signings. Və bu komandanın oyununda hiss olunur. Also, you can see this impact on their play. Düşünürəm sabahları azarkeşləri maraqlı və gərgin oyun gözləyir. Şükür Allah, futbolçularımız da özləri də dərk eləyirlər durumu və bizi sabah nə qədər vacib, önəmli oyun gözlədiyini bilirik, başa düşürük. Playoff 3-cü, 2-ci və yaxud 1-ci mərhələnin oyunu kimi deyil və yaxud tarixi bir oyun kimi deyil, biraz fərqli hazırlaşırıq oyuna, sırf bizi sabahları 90 dəqiqə maraqlandırır bu rəqibə qarşı ki, səfərdə uğurlu çıxış eləyək və şanslarımızı belə deyək, Bakı oyununa saxlaya bilək və inşallah ki, cavab oyununda da öz doğma azarkeşlərimiz qarşısında istədiyimiz sonucu əldə eləyək, Allahın köməklə mərhələni keçən tərəf biz olaq. Bizi sabah çox güclü rəqibə qarşı bir oyun gözləyir, Konfrans Liqasının playoffunda asan rəqib olmur. Həftə boyu rəqibi analiz eləmişik. İnşallah sabah qalıb onu elədiyimiz analizi meydana keçirmək. İnşallah ən sərfəli nəticə ilə inşallah vətənə Bakıya qayıdacaq. Hər halda oyunun nəticəsi başda, cütün taleyi başda həll olunacaq. İnşallah ən sərfəli nəticə ilə Bakıya qayıtmaq istəyir.